Seanslarda son zamanlar ən çox müşahidə etdiyim hallardan biri diaqnoz qoymaqdır. Ümumiyyətlə, sadəcə seanslarda deyil, son zamanlar ətrafımda da bir çox şəxsdə gördüyüm şey məhz bu diaqnoz qoyma problemidir. Texnologiyanın inkişafı ilə bərabər hal-hazırda şəxslər sosial şəbəkələrdə müəyyən videolara, müəyyən paylaşımlara baxaraq özlərinə və çevrələrindəki insanlara diaqnoz qoymağa başlayıblar. Məsələn, deyirlər ki, mən bipolyar pozuntudan əziyyət çəkirəm və yaxud da rəfiqəm depressiyadadır və yaxud da olur ki, məsələn, seansa gələrək mənim hal-hazırdakı sevgilim narsist bir şəxsdir, mən nə edə bilərəm kimi müəyyən suallar yönləndirə bilirlər. Lakin bu cür diaqnoz qoymaq nəinki istirablı şəxslərin, eyni zamanda psixoloqların belə səlahiyyətində olmayan bir şeydir. Bu tip psixoloji pozuntu diaqnozlarını 6 il tibb təhsilini tamamlamış və ondan sonra əlavə psixiatriya təhsilini də bitirmiş olan həkim mütəxəssislər, həkim psixiatrlar tərəfindən qoyulan diaqnozlardır. Sadəcə bu cür paylaşımlara baxaraq doğruluğundan əmin belə olmadığınız əlamətlərin bir neçəsini müşahidə etdiyiniz halda özünüzə və ətrafınızdakı şəxslərə diaqnoz qoymaqdan çəkinin. Bu, həm sizə, həm də ətrafınızdakı insanlara böyük miqyaslı zərərlər verə bilər. Əgər özünüzlə bağlı müəyyən şübhələriniz və narahatlıqlarınız varsa, diaqnoz qoymadan ümumiyyətlə bu narahatlıqla bağlı bir psixoloqa, bir peşəkara müraciət eləyərək narahatlığınızla bağlı dəstək almağa çalışın. Bu narahatlığınızı hər hansı bir diaqnoza bağlamağa çalışmayın.